Duz, istot və sarımsaq da əlavə eləmək lazımdır. Və bunu biz bütöv şəkildə atacağıq. Çünki bunu biz dadı lazımdır bizə. Qara istot. Amma duzu çox eləmirik. Nəzərimizə alaq ki, bu suyunu çəkdirəcəyik, ət duzlu çıxmasın. Ağzını bağladıq. Biz də gedək. Bizim gözəl həmin ətə mən düşündüm ki, həmişə pasta eləyirik, makaron və yaxud da kartuşka. İndi biz manna yarması eləyəcəyik. İlk öncə biz bunu biraz qızartmalıyıq. Doğrursan bunu belə. Bunların hamısı təcrübədir və bizdə yaxşı alınsa, elə bilgindən ki, üst-üstə düşüb bizim bəxtimiz getirib. Tamam, bu hazırdır. Dərhal qoyuruq bura. Südlə suyu qarışdırırıq. Əvvəl suyu, sonra südü. Biraz kərə yağı əlavə eləyək, bu qədər. İndi bu qarışdıra-qarışdıra biz mannını əlavə eləyirik bura. Yəni bunu pişirərkən qoyub heç yerə getmirsiniz. Gedin bir dənə cavab verim.